növbəti təşəkkürüm. Birazdan dəvət edəcəyim qonağın çalışdığı klinikanın rəhbərliyinədir. Vital klinikanın rəhbərliyinədir. Çünki doğrudan da biz həkimlər olaraq, xəstəxanalar olaraq çoxuq. Amma önəmli olan nə hansı faizimiz keyfiyyətli xidmət göstərir və doğrudan da xalqın mariflənməsi mövzusunda və sağlamlığına yatırım mövzusunda əlindən gələni əsirgəmir və bu mövzuda mən düşünürəm ki, ilk ağla gələn klinikalar siyasətində məhz Vital klinikdir. Çünki illərdir fəaliyyət göstərir, keyfiyyətli fəaliyyət göstərir və imkansız ailələrə, daha sonra belə deyək, doğrudan da ehtiyacı olanlara əl tutan klinikalar siyasətindədir və qeyd edim ki, siz Vital klinikasının çək-up müayinə mərkəzinə müraciət edərək bir çox çək-up müayinə paketlərindən yararlana bilərsiniz, endirimli qiymətlərdən yararlana bilərsiniz və bu mövzuda da Vital klinikası rəhbərliyi əlindən gələn köməyi sizə göstərəcəkdir və həmçinin qeyd edim ki, nevropatolog Aynur xanımın qəbulu Vital klinikanın 28 may filialında qəbulu həyata keçirilir və Aynur xanım 1 ilə yaxındır ki, Azərbaycanda yox idi, amma artıq yenidən ölkəmizdədir və ümumiyyətlə, Azərbaycanda olduğu müddətdə bir çox nevroloji problemli insanların dərdinə dərman tapmışdır və istər paralizli olsun, istər parezli bir çox, yəni bilirsiniz ki, bu problemlər üzdə bədəndə əyilmələrə gətirib çıxarır ki, bu problemlərin həllində çox böyük işlər görmüşdür və hal-hazırda yenidən Azərbaycandadır və qeyd edək ki, doktor bir iynə ilə dözülməz bel və ayaq ağrılarını da son qoymağa bacaran həkimlər siyasətindədir. Müraciət edin Vital klinikanın 28 may filialına. Və mən bu dəqiqələrdə istəyirəm bizim hamımızın sevimlisi olan Vital klinikanın baş həkimi, ginekoloq Səltənət xanım Məcidovanı studiyamıza dəvət edin. Buyurun, doktor. Hoş gəlmişsiniz. Necəsiniz? Hoş gördük sizi. Və biz bugün torç infeksiyalardan danışacaq. Biz mövzuya giriş edək, amma suallar çox gəlib qabaqcadan deyim. Əksəriyyəti 80%-i sizədir. Bu sualları da cavablandırarıq birazdan. İnşallah. Buyurun, torç infeksiyalar, hamiləlik və torç infeksiyalar haqqında məlumat verək. Həqiqətən, böyük bir qism tutan ginekologiyada və mamalıqda böyük bir qism tutan bir mövzudur. Çünki bugünkü gündə vacib müayinələr var. Hansı ki, hamilə xanım, hamiləlik baş verən gündən müəyyən bir müayinələri vacib şəkildə yerinə yetirməlidir ki, bunlardan biri və birincisi infeksiyalardır. Bu infeksiyalar hansılardır? Sırf torç infeksiyalar deyəndə, bəli, bir qrup infeksiyalar burada nəzərdə tutulur ki, toksoplazmadır, sitomegalovirusdur, herpes virusudur və digər infeksiyalar gedir ki, bu digər infeksiyalar hepatit viruslarıdır, siflisdir, spiddir, qonoreyadır, trixomonadır, cinsi infeksiyalardır və bütün bu infeksiyalar sırf torç infeksiyaların daxildir. Ona görə, əgər biz bir xanım hamilə qalırsa, birinci növbədə məsləhət verdiyimiz o olur ki, mütləq bu müayinələrdən keçməlidir. Çünki hər bir infeksiyanın növündən asılı olaraq, vəziyyətindən, yəni xroniki kəskin formada olmağından asılı olaraq, bətnimizdəki olan körpənin gələcək həyatı burada böyük rolu, həyatında böyük rolu ola bilər. Çünki körpənin sağlam inkişaf etməsi 9 ay müddətində, ümumiyyətlə inkişaf edə biləcəkmi, hamiləliyi gedə biləcəkmi, normal sağlam uşaq doğulacaqmı, doğulduqdan sonra hər hansı bir fəsadlar, hər hansı bir narahatçılıqlar olacaqmı, bütün bunları hamiləliyin ilk 3 ayı, ilk trimestri ərzində əlbəttə ki, bu suallara cavab tapırıq əksəriyyət hallarda. Ona görə birinci növbədə xanım əgər müraciət edibsə, hər bir hamilə, biz həmişə planlaşdırılmış hamiləlikdən söhbət açırıq da, ona görə hamiləliyi planlaşdıran zaman birinci növbədə müəyyən qrup müayinələr var ki, onlardan keçməlidir, bax, ilə adını çəkdiyim infeksiyalardır, hepatit viruslarıdır, cinsi infeksiyalardır, filandır, bunları tam keçməlidir və hamilə qaldığı ilk gündən 12 həftə ərzində eyni infeksiyaları yenidən verməlidir. Mən hamiləlikdən öncə vermişəm, belə deyək, ailə qurmamışdan öncə biz bugünkü gündə bilirik ki, nigaha daxil olan şəxslər hər iki cütlük müəyyən bir qrup müayinələrdən keçirlər. Mən bu müayinələrdən keçmişəm, ikinci dəfə keçməyəm vacibdirmi sualını verəndə? Bəli, vacibdir, mütləq dərəcədə vacibdir. Çünki elə infeksiyalar var ki, onlar bədənimizdə xroniki formada olurlar, orqanizmdə xroniki formada olurlar və hamiləlik baş verirsə, biz bilirik ki, immunitet dəyişir, hormonal fon dəyişir orqanizmdə və bunun fonunda da immunitetin aşağı düşməsi nəticəsində bədənimizdə xroniki formada olan infeksiyalar kəskinləşərək birbaşa anaya mənfi təsirini göstərməsə, dölə mənfi təsirini göstərir. Ona görə vacib şəkildə hamilə qalan gündən
Hətta mən söyləyərdim, 9 ay müddətində demək olar ki, bu infeksiyalar 3 dəfə təkrarlanaraq mütləq müayinələrdən keçirilməli və aşkar olunmalıdır. Və hər biri ayrı-ayrılıqda xanıma müsbət və mənfi tərəfləri, yəni bu infeksiyanın çıxmağı bizə nə dərəcədə mənfi təsirini göstərəcək, nə dərəcədə dölə mənfi təsirini göstərəcək, hər bir ginekoloqun borcudur ki, bunu xanıma başa salsın, aydın şəkildə. Və bundan asılı olaraq, əlbəttə, müəyyən bir qrup viruslar var ki, 12 həftə ərzində əgər aşkar olunmursa, mütləq hamiləlik pozulmalıdır, hamiləlik yarımçıq kəsilməlidir, çünki müəyyən bir narahatçılıqlar ola bilər. Bunlar hər bir valideynə aşkar olunan deyə söylənəndən sonra artıq xanımın seçimdən asılı olaraq bu əlbəttə bu taktika seçilir. Hamiləlik saxlanılsın mı, götürülsün mü? Amma bir nüansı da söyləyim ki, xanımların qorxduğu əsas problem nədir? İnfeksiyalardan keçdikdən sonra hər birinin qarşısında yazılan rəqəmə uyğun olaraq xanımlarda panika, stres vəziyyəti yaranır ki, bu infeksiyanın miqdarı çox çıxıbdırsa, demək ki, mənim həyatıma, mənim uşaq körpəmin həyatıma mənfi təsir olacaq onun. Ona görə yenə söyləyirəm, müəyyən bir infeksiyalar, müəyyən bir viruslar var ki, bunlar xroniki formada ola bilərlər, kəskin formada ola bilərlər və bundan asılı olaraq xanımlar qərarı qəbul etməlidirlər. Məsələn, bax elə bir-bir infeksiyaların adını çəkək və biraz xanımlara aydınlıq gətirək. Birincisi toksoplazmadır, sitomegalovirusdur, xlamidiyadır, herpesdir. Hər biri ayrı-ayrılıqda kəskin formada olar. Kəskin nə deməkdir? Yəni, bugünkü gün yeni yoluxmuş, orqanizmə yeni yoluxubdur və öz mənfi təsirini göstərəcək mütləq bu. Həm qadının orqanizminə mənfi təsirini göstərmiş olacaq, həm də yeni yoluxmuş infeksiya virusu olduğu üçün dölə də çox asanlıqla, cift vasitəsilə, qan dövranı vasitəsilə dölə də asanlıqla keçəcək və dölü də infeksiyalaşdırılacaq. Bu, ya dölün hamiləliyin dayanmasına, inkişafdan qalmasına gətirib çıxardacaq, ya gözlə görülən dərəcədə olan eybəcərliklərə gətirib çıxarda bilər və yaxud da ki, elə bir qüsurlar ola bilər ki, onu 9 ay müddətində ultrasəs müayinəsində diaqnostikada görməyə bilərik. Məsələn, danışma problemi ola bilər, nitqdə problem ola bilər, görmə problemi ola bilər, eşitmə narahatçılığı ola bilər. Və bu fəsadlarını doğulduqdan sonra bilmək olar. Ona görə bu infeksiyaların əgər kəskin forması hamiləliyin ilk 12 həftəsinə kimi çıxıbdırsa, əlbəttə müəyyən tədbirlər görülməli, ya hamiləlik kəsilməlidir, ya müəyyən müalicə üsullarından istifadə olunmalıdır. Xanıma hər bir şey aydın şəkildə başa salınmalıdır. Amma götürək ki, məxmərək qızılca virusu xroniki və kəskin forması var. Əksər hallarda 12 həftəsinə kimi verilən rubella infeksiyası çox hallarda yüksək çıxır. Xroniki rubella, immunoglobulin G forması. Əksər hallarda yuxarı çıxır və bu xanımları təşvişə salır. Bu nə deməkdir? Orqanizmimiz nə vaxtsa qızılca və yaxud da ki, məxmərək xəstəliyini keçirdibdir və orqanizmdə artıq bu xəstəliyə qarşı antisel əmələ gəlibdir, yəni immunitet əmələ gəlibdir. Və əksinə bu infeksiyanın çıxmağı bəlkə də deyək ki, orqanizmimiz bir qədər müsbət təsir göstərəcək ki, biz hamiləlik vaxtında ən ağır infeksiya qızılca məxmərək infeksiyasından qorunmuş olacağıq. Ona görə düzgün taktika olmalıdır, düzgün anlaşılmazlığı aradan götürülməlidir, nə dərəcədə bu orqanizmə mənfi təsir göstərir, nə dərəcədə dölə mənfi təsir göstərir və müalicəsi olunmalıdır mı? Necə müalicə olunmalıdır? Hər bir infeksiya, virus, bakteriya çıxıbdırsa, bu o demək deyil ki, mən mütləq gedim dərman preparatları götürməliyəm və müalicəmə aparmalıyam. Bəli, əgər infeksiya kəskin formadadırsa, mütləq müəyyən bir preparatlar var ki, müəyyən bir antibiotiklar deyə, virus əleyhinə preparatlar deyə vacib şəkildə bəlkə də bundan istifadə etmək lazımdır. Və bunun da mənfi müsbət təsirləri götürülür. Əgər mən müalicə etməzsəm, bu infeksiya orqanizmə hamiləliyə necə təsir göstərəcək və mən müalicə edərsəm, bu dərman preparatları orqanizmə necə təsir göstərəcək, əlbəttə bunun seçimini həkim etməlidir. Amma digər bir tərəfdən götürək ki, elə infeksiyalar var ki, xroniki formada adı çəkdiyim infeksiyalardır və əgər biz onları müalicə etməzsək, onlar hamiləliyin 9 ayı müddətində kəskinləşə bilər və dölə mənfi təsirini göstərə bilər. Bunun üçün isə biz immunitetimizi qaldıran, düzgün qidalanma xanıma başa salınmalıdır. Nə qədər havada olmaq, oksigen mühitində olmaq, oksigenlə nəfəs almaq, yəni bol oksigen olan mühitdə olmaq başa salınmalıdır. Düzgün qidalanma tərzi başa salınmalıdır. İmmunitet vacibi preparatlar hansı ki hamiləlik boyunca qəbul olunmalıdır, onlar başa salınmalıdır. Şəxsən mənim praktikamda istifadə etdiyim azonterapiya müalicəsi çox böyük əhəmiyyəti var ki, oksigen mühitində bu bakteriyalar, bu viruslar yaşaya bilmirlər. Antibakterial, antivirus təsiri göstərir azonterapiya. Azonterapiya təbii oksigendir. Havada nəfəs aldığımız təbii oksigen, hansı ki bizə kifayət qədər havamızda yoxdur bugünkünün. Ekologiyanın pozulmasından mı deyək, irəli gəlir bu. Havada kifayət qədər oksigen ala bilmirik. Və demək ki, kifayət qədər oksigen gedib dölə çıxmayacaq. Və biz əgər oksigen mühitində yaşayırıqsa, nəfəs alırıqsa, bakteriyalar, viruslar bu oksigen bolluğu olan mühitdə ölürlər. Həm xroniki forması, həm kəskin forması. Ona görə xanımlara infeksiyalar vaxtında azonterapiyanı da məsləhət görərdim.
Ve bir tamaşaçımız yazdı. Bize icazə verirsen sualları səsləndirərdim. Nəsə tamaşaçılar 0-12-404-31-15 bizim əlaqə nömrəmizdir. Yazıblar ki, bizim həkimə sualım var. Mən birinci hamiləliyimdə inkişafdan dayandım. İndi də bu ayın 9-u təmizlədilər. Birinci inkişafdan qalmanı, qan azlığı bəhanə etdilər. İndi isə uşaqlıq boyunu balacadır deyirlər. Bilmək istəyirəm ki, nə edim? İnkişafdan dayanması, dayanmasın. 6-7-ci həftədə inkişafdan dayanır hamiləlik. Hamiləliyin fəsadlaşmış mamalar qanamidir. Yəni, hamiləliyin tez-tez inkişafdan qalmasının səbəbləri çoxdur. Həqiqətən də çox böyük bir qism səbəblər ola bilər. Bəli, anemiya əsas səbəblərdən biridir, belə deyək, yanaşı gedən simptomlardan biridir ki, qan azlığı həqiqətən də hamiləliyin inkişafının dayanmasına gətirib çıxarda bilər. Çünki bayaqdan elə oksigen açılığından, hipoksiyadan danışırıq, orqanizmimizə oksigeni daşıyan qan hüceyrələrdir, eritrositlərdir. Əgər bu qan hüceyrələr orqanizmimizdə miqdarı aşağı olarsa, yəni bizə kifayət qədər qan dövr eləyib orqanizmimizə çatmırsa, demək ki, dölə də gedib o qan çatmayacaq. Dölə də kifayət qədər oksigenlə qidalandıra bilməyəcək və əgər hər hansı bir hüceyrəsinə dölün, yeni əmələ gələn döldür. 12 həftəsinə kimi ancaq orqanlar qurulur. Demək ki, bu 6-7 həftəsində inkişafdan qalırsa, kifayət qədər oksigen gedib orqanlara çatmırsa, demək ki, orqan inkişafdan qalacaq və dölün inkişafdan qalmasına gətirib çıxardacaq. Ona görə anemiya belə deyək, əsas səbəblərdən biri ola bilər. Amma bununla paralel, ikinci hamiləlikdə də kim istisna eləyə bilər ki, bəlkə həqiqətən də anemiya fonunda olan bir narahatçılıq olub, bəlkə infeksiyalar, bayaqdan adlarını çəkirik, cinsi infeksiyalar ola bilər ki, hamiləlikdən öncə yoxlanılmalıdır. Həm siz, həm yoldaşınız tərəfində olan infeksiyalar yoxlanılmalıdır. Ehtiyac duyulursa müalicə olunmalıdır. Çünki bu infeksiyaları biz dönə-dönə elə-belə demirik. Düzdür, xanım müraciət edəndə, klinikaya ilk dəfə müraciət edəndə, ilk hamiləliklə və yaxud da ki, erkən hamiləliklə biz mütləq dərəcədə bu infeksiyalar yazanda bəlkə də xanıma çox gələ bilər. Nə oldu? Bugünkü günə kimi mən tam sağlam idim. Bugün hamiləyəm deyə gəlmişəm, mənə mütləq bu infeksiyalarımı vermək lazımdır. İndiyə kimi heç bir şikayətim olmayıb. Amma bu infeksiyalar bizim orqanizmimizə tamam simptomsuz keçə bilər, heç bir şikayət verməyə bilər. Siz indiyə kimi heç nədən şübhələnməyə bilərsiniz. Tamam, gizli formada keçə bilər, amma hamiləliyə mənfi təsirini göstərə bilər. Ona görə paralel infeksiyalar yoxlanılmalıdır, həm qanda, həm cinsi infeksiyalar. Hormonal fona baxılmalıdır, bəlkə hər hansı bir narahatçılıq var hormonlarla, qalxana bənzər vəzin hormonları və digər hormonal hormon çatışmamazlığı ola bilər. Belə deyək, progesteron çatışmamazlığında da inkişafdan qalma ola bilər və laktalanma sindromu. Yəni, istənilən halda daha detallı müayinə edəcək. Əlbəttə, ətraflı müayinə olunmalıdır. Bərdə xanım telefon xəttindədir. Bərdə xanım, hər vaxtınız xeyir olsun. Bərdə xanım. Bəli. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Buyurun, sualınızı ünvanlayın. Hə, bəli, həkimə sualım var mənim. Buyurun. Bizim gəlinimiz 4 dəfə hamilə qalıb, 6 aylıq uşağı düşüb. O nədən ola bilər? Hər 4 dəfə hamiləlik hər biri 6 aylığında düşülə nəticələnir. Hər dəfə 6 aylığında düşüb uşaq? Bəli, bəli. Həkimlər heç də bilmirlər. Yəni ki, mikrofiz adı da belə yoxdur. Xanım, rezus müsbətdirmi? Qanı müsbətdir, mənfidir. Qanı müsbətdir məncə. Məncə. Aha. Aydındır sualınız. Təşəkkür edirik. Buyurun. 6 ayında olan hamiləlik 24 həftəlik hamiləlikdir. Birinci növbədə dəqiqləşdirmək lazımdır. Həqiqətən də rezus müsbətdir, yoxsa mənfidir. Çünki bu elə-belə soruşulmur. Həqiqətən də mənfi təsiri var və ələxsus da bu həftələrində mənfi təsirini göstərir dölə. Ona görə birinci növbədə bunu aydınlaşdırmaq lazımdır və bayaq adı çəkdiyim, yenə səbəb göstərdiyim mən hamiləlikdən öncə, hamilə qalmamışdan öncə müayinə olunsun, səbəb tapılsın, hər hansı bir səbəbdirsə, vaxtında müalicə olunsun və bir nüansı da deyim də, hamilə qaldınız, ilk gündən mən müalicə olunmuşam, artıq hamilə qalıram, hamiləliyim normal gedəcək deyən şey deyilməsin. Çünki hamiləlik öncəsi, əgər müalicə alırsa, demək ki, hər hansı bir fəsad var idi, narancılıq var idi, bu müalicəni aldınız. Amma hamiləliyin getməsi üçün də onları davam etdirmək lazımdır. Müəyyən müalicə ola bilər, hormonal problemlər ola bilər ki, öz mənfi təsirini hamiləliyi də göstərsin. Ona görə davamlı şəkildə hamiləliyi bildiyiniz ilk gündən həkimə müraciət etmək və müalicə hamiləliyi həkim nəzarəti ilə aparmaq lazımdır. Aydındır. Daha bir sual ünvanlayıblar. Yazıblar ki, salam tutuq hanım, bilmirəm bu sual ginekoloqa aiddir. Amma verim bəlkə məsləhət verdi. Uşağımı 8 gündür süddən ayırmışam. Amma heç nə yemir, aclıqdan halsızdır, xəstələnibdir. Bilmək istəyirəm, yenidən süd verə bilərəm. Niyə ayırırsınız ki süddən? Mən anlamıram yəni bunu. Yox, baxır, hansı bir yaşı, düzdür, bu sırf mənə aid olan bir sual olmasın da, ümumi xanımı yönləndirək. Elə bir yaş həddi ola bilər ki, həqiqətən də artıq süd vermək düzgün olmaz. Bu yaş yarımından sonra mı söyləyək, bir yaşından sonra mı? Mütləq fiziatrla məsləhətləşmək,
o stres vəziyyətini uşağa verməmək, yəni stres vəziyyətində uşağı süddən ayırmaq bu da düzgün deyil. Əlbəttə, bunu hər hansı bir taktika ilə etmək lazımdır, alışdırmaqla etmək lazımdır. Müəyyən pediatrla məsləhətləşin, hər hansı bir əlavə qidalar qəbul olunmalıdır, o qidaları qəbul edəyi də ayırın mütləq süddən. Yəni stres vəziyyəti olmasın uşaq üçün ilkin növbədə. Pediatrla məsləhətləşin. Sonra Ülviyə xanım yazıb ki, tutu məni Səltənət xanıma tapşırıram Ülviyə. Bacımın rəfiqəsidir sizin xəstənizdir. Tapşırmağa ehtiyac yoxdur Ülviyə. Çünki Vital klinikasında hər bir müraciət edən xanıma öz ailə üzvləri kimi yanaşılır. Ülviyə xanımın məsələsindən həqiqətən danışam. Mən bu xanıma artıq bir neçə özü tapşırıbdır. Bir neçə vaxt artıq müşahidə edirik bu xanımı və xanımın olan vəziyyətindən mən digər xanımlara da uyğun olaraq söyləmək istəyirəm. Necədir xanımda olan vəziyyət? Dölün inkişafıdır, hamiləliyin inkişafıdır. 9 ay müddətində gedir. Xanımda söyləyək ki, heç bir şikayət müəyyən bir vaxta kimi olmamışdır. Müəyyən bir ayından 6 ayından sonra ultrasəs müayinəsində aşkar olunan bir şikayət, belə deyək, simptom üzərindən artıq şikayətləri də başlamışdı, müəyyən əlamətləri də var idi. Bu, dölü qidalandıran 2 damardan, yəni 3 damar olur, 2 arteriya, 1 vena, 2 arteriyadan biri yox idi. Söyləyə belə ki, dölü qidalanırsa 100%-dan artıq bu xanımda dölün qidalanması 50% kəsilib. Yəni, dölü qidanın getməyi, dölü oksigenin getməyi, dölün qan təşkizatı 50% aşağıdır. Yəni, həqiqətən də elə bir vəziyyətdir ki, narahatçılıq verə biləcək vəziyyətdir. Bəxtimiz gətirdik, xanım vaxtında profilaktik müayinədən keçibdir. Klinikada olan check-up müayinədən gəlib keçmişdir və həmin o check-upın nəticəsində də bu problem aşkarlanmışdır. Sağ olsun ki, diqqətçil xanımdır, həqiqətən üzərinə düşür, boş-boşuna buraxmır, həkimin dediklərinə qulaq asır. Çünki bəzən olur ki, heç bir şikayət olmadan heç nəzarət də olunmur. Problemləri həll etmək üçün özü də səy göstərir. Və belə xanımlar, əgər ultrasəs müayinəsində həqiqətən də belə bir narahatçılıq çıxıbsa, mütləq həkimlə sıx təmasda olun. Bugün mənim şikayətim yoxdur, mən evdəyəm. Amma belə bir problemlər həqiqətən də döldə mənfi təsirini 36 həftədən sonra göstərir. Biz oturub əgər evdə doğum olacaq, doğumu gözləyək deyərkən, bir saatin içində dölün ürək döyünməsini dayanmağına gətirib çıxarda bilər, inkişafdan saxlaya bilər. Ona görə diqqətli olmaqları məsləhət edir. İnşallah sağ-salamat Ülviyyəndə uşağını verərsiz qucağına. Allah qoysun inşallah. Burada təbrik eləyərik onu. Ramilə xanım dediniz telefon xəttində uşaqlar. Ramilə xanım, hər vaxtınız xeyir olsun. Ramilə xanımın hövsələsi çatmadı. Yenidən zəng edin 012-404-3115 nömrəsinə. Və mən istəyirəm bu dəqiqələrdə, ümumiyyətlə, belə deyək, plastik rekonstruktiv cərrahi haqqında qısaca danışın Vital klinikasında bir professor var, doktor Mehmet Mutaf. Bu haqda məlumat vermək istəyirəm. Əslində, çox pozitiv və ümumiyyətlə, həkimlər yaradıcı insanlardır. Mən bunu özümdən də bilirəm. Yaradıcı insanlardır bir çoxları və çevrəmdə də bir çox həkimlər var ki, çox gözəl səsləri var, rəsim çəkmək qabiliyyəti var və s. Biz bir işi bir anda bacaran insanlarıq, yəni ki, boşuna həkim olmuruq. İdarəçilik qabiliyyəti var sizdədir yəqin ki. Və doktor Mehmet Mutaf da çox gözəl mahnı oxuyur, YouTube kanalında da izləyə bilərsiniz və üz nəqli üzrə çox tanınmış həkimlər siyasındadır Avropada, Amerikada və hətta bir çox həkimlərin yox bu olmaz, alınmazdır deyə əməliyyatları və rekonstruksiya edir. Və standart əməliyyatlardan daha çətin bir əməliyyata ehtiyacınız varsa, bu yanıqlardan sonra ola bilər və yaxud hər hansı bir travmadan sonra olmayan orqanın yenidən bərpası söyləyək. Olmayan orqanın yenidən bərpası kimi əməliyyatlara ehtiyacınız varsa, əziz tamaşaçılar, müraciət edin Vital klinikasına, onlar sizə bu həkimlə əlaqələndirəcəklər və bu problemin həllində də sizə düzgün yol göstərəcəklər. Vital klinikasının əlaqə nömrələri ekranlarda görürsünüz və Profesor Dr. Mehmet Mutaf üçün müraciət etmək deməyiniz kifayətdir. 012-404-3115 əlaqə nömrəmizdir. Həkim işi isə bizim Instagram səhifəmiz aktivdir. Əsasən xanım, bəzən deyirlər ki, bu torç infeksiyalar zamanı, yəni infeksiyaları hamiləlikdə müalicə etmək olmaz, uşağa ziyan verər və s. Yəni, siz nə düşünürsünüz bu haqda? Yəni, bu infeksiyalar hər hansı bir aşkarlanımsa hamiləlik dönəmində, hamiləlik dayandıraq, müalicə edək, təzdən mi hamilə qalaq, yoxsa necə, burada müalicə taktikası necədir? Çox qısa da olsa, bayaq bu mövzuda dayandım, amma geniş danışmağım həqiqətən də gözəl oldu ki, bu sualı yenidən təkrarladınız. Çünki infeksiya əgər aşkarlanıbdırsa, müddətindən asılı olaraq, bayaq da söylədim, növündən asılı olaraq
seçilməlidir? Hamiləliyi dayandırmaq mı lazımdır? Müalicə mi etmək lazımdır? Həqiqətən müalicəyə ehtiyac var mı? Və müalicə olunarsa dölə mənfi təsirini göstərərmi bu dərman preparatları? Çünki normal halımızda, normal vəziyyətimizdə, normal həyatımızda, hamilə olmayan bir vaxtımızda, əgər cinsi infeksiya aşkar olunursa, hansı ki bu da 90% hallarda xanımlarda profilaktik müayinələrdə adi həkimə normal profilaktik vizitlər zamanı aşkar olunan infeksiyalar, uriplazmada, mikoplazmada aşkar olunursa, bunları normalda antibakterial müalicə, virus əleyhinə preparatlarla müalicə aparılmalıdır vacib şəkildə. Amma hamiləlik baş veribsə və hamiləliyin əvvəlində aparılan infeksiyalar aşkar olunubsa və kəskin forması aşkar olunubdursa infeksiyanın, bu müalicəni aparmağımız əksər hallarda dölə də mənfi təsirini göstərəcək. Yəni, bu preparatları biz qəbul edirik, bu preparatları virusları, bakteriyaları öldürürsə, təsəvvür edin ki, yeni yaranmış orqanizmə necə təsir etmiş olacaq. Ona görə, yenə söylərəm, kəskin formada olan infeksiyalar. Ona görə xanımlara öncədən bütün bu hallar aydınlaşdırılır. Nə dərəcədə müalicə edəriksə problemi olar, nə dərəcədə hamiləliyi kəsmək məsləhət uyğundur, yarımçə kəsmək uyğundur, uyğun deyil, hər bir hal xanımlara aydınlaşdırılır. Və bunlar, bu infeksiyalardan uzaq qorunmaq üsulları da var. Müəyyən bir, başlayaq hətta ailə qurmayan bir xanımdan, yeni-yeni menstrual sikl görən xanımdan, analar mütləq qız uşaqları ilə vaxtı-vaxtında söhbətlər aparılmalıdır. Danışdırılmalı, danışılmalıdır. Hər bir infeksiya haqqında, belə söyləyək, hər bir qadın orqanizmi haqqında məlumat verilməlidir vaxtı-vaxtında. Analar diqqətli olmalıdır. Müəyyən bir şikayətlər olarsa vaxtı-vaxtında həkimə müraciət olunmalıdır. Və bəzən olur ki, tək uşaqlar yox, anaların özündə də komplekslər olur uşaqları ilə danışmaq üçün. Bu halda artıq ginekoloqlara müraciət edərək, ginekoloqlardan bu məsləhəti almaq, psixoloqa ehtiyac olarsa psixoloji söhbətlər aparılmalıdır və hər bir şey vaxtı-vaxtında araşdırılmalıdır ki, gələcəkdə həm ailə zənnində bir narahatçılıqlar olmasın, həm orqanizmlə bağlı bir narahatçılıqlar olmasın, vaxtında şikayətlər aşkarlansın, ailə həyatı qurmamışdan öncə müayinələr aparılsın, ən azından bir ultrasəs müayinəsi vaxtında aparılmalıdır. Çünki hətta elə hallar olur ki, ailə quran bir xanım orqanizmində anadan gəlmə yumurtalığın olmaması ola bilər, borların olmaması ola bilər, uşaqlığın, infantil uşaqlığın olması ola bilər və bu ailə həyatı qurduqdan sonra həqiqətən də böyük narahatçılıqlara gətirə bilər ailədə. Ona görə ən azından ailə qurmayan bir xanım ultrasəs müayinəsindən ana qız uşağını keçirməlidir. Belə deyək, bugünkü gündə bəlkə də həqiqətən də bu maarifləndirmə nəticəsində, internet nəticəsində, televiziya nəticəsində profilaktik çekapların, profilaktik müayinələrin, həkimə vizitlərinin sayı artıbdır. Və mən çox istəyərdim ki, həqiqətən də daha diqqətli olsunlar xanımlar və daha tez-tez, daha sıx etsinlər bu müayinələri, daha dünya görüşləri geniş olsun ki, həqiqətən də qız uşaqlarını həkimə göstərim sözündən utanmasınlar, ginekoloqa göstərim, bəli, sözündən qorxmasınlar, çəkinməsinlər. Bizim son 2 dəqiqəmiz qalıb. Ramilə xanımın sualı beləymiş ki, uşaq 5 həftə, gəlinin 5 həftəlik ya qızım hamilədir, qripə yoluxub. Problem yarada bilərmi? 2 dəqiqəmiz var dediniz. Aha, buyur. Bu da bugünkü gündə və bu fəsildə həqiqətən də çox yayılmış bir problem oldu, qrip virusu. Və söyləyim ki, mənim öz praktikamda da hamilələrimin, 70% hamilələrim qriplə yoluxdu. Və kəskin keçən qrip virusu oldu. Çünki kəskin qızdırma ilə keçdi, kəskin baş ağrıları, şikayətləri, kəskin şikayətlərlə keçən bir qrip virusu idi. Ona görə vacib şəkildə müalicə olunmalıydı. Əgər hərarət yüksəliyi varsa, 12 həftəsinə kimi keçirilən qrip virusları bu əlbəttə ki, müəyyən bir izini buraxa bilər hamiləliyində, hamiləliyin gedişində. Hamiləlikdən sonra, doğulduqdan sonra körpədə də hər hansı bir narahatçılıq ola bilər. Amma bu o demək deyil ki, mütləq uşaqda hər hansı bir problem olacaq. Mən qorxuzmaq da istəmirəm. Sadəcə olaraq həkimə müraciət edin. Daha diqqətli olsun. Daha diqqətli olun. Əlbəttə, müəyyən müalicə lazımsa o müalicədən istifadə edin. Bayaq adını çəkdim, azanoterapiyadır virus əleyhinə. Virusları virusdan uşaqları bətin daxilində dölün infeksiyalaşmasından qoruyan bir müalicə üsuludur. İmmuniteti qaldırmaq, müəyyən dərman preparatlarına ehtiyac duyulursa, müəyyən vitaminlərə ehtiyac duyulursa onlardan istifadə etmək, düzgün qidalanma tərtib olunmalıdır və inşallah ki, dölə bir mənfi təsirini göstərməz. Amma həqiqətən də qrip virusuna biz adi baxsaq da, ən adi xəstəliklər siyasına daxil etsək də böyük fəsadlar yaradan bəli viruslardır. Və daha bir tamaşaçı yazıb, tutuq adına həkimizə salam verim. Sualım ginekoloqa, bilmək istəyirəm, folikulun partlamağını uzi səhv göstərə bilər. Yəni, partlamamış olsa, uzi də baxıb partlayıb deyilə bilər. Normalda. Çox çox suallar verirsiniz.
Normalda normal ultrasəs müayinəsi, müayinə həkimi və normal əgər həqiqətən də avadanlıq normal şəraitdə, avadanlıq normal avadanlıqda belə deyək, normal ixtisaslandırılmış həkimdirsə, bunu səhv salmaq mümkün deyil. Biz sadəcə növbəti sualımızı 24 həftəlik uşağın başı 29 həftə uyğun gəlir, bədəni 25-26. Bu normaldırmı son 30 saniyə? Normal olub-olmamağını əlbəttə ultrasəs müayinəsi söyləyəcək. Burada xəstəliklər, hidrosefaliya filan əgər yoxdursa, inkar olunursa, normalda ola bilər belə hallar. Qarın dairəsi, baş dairəsi bir-birinə uyğun olmaya bilər. Amma yenə də xəstəlikləri inkar etmək şərti ilə. Aydındır. Mən sizə təşəkkür edirəm. Siz sağ olun, çox sağ olun. Suallarınızı cavablandırdığınız üçün. Əziz tamaşaçılar, qeyd edim ki, qonağımız Vital Klinikanın baş həkimi, ginekoloq Səltənət xanım Məcidovaydı. Sizin də hər hansı bir sualınız varsa, uşaq dünyaya gətirmək istəyirsinizsə, hazırlaşırsınız və yaxud hamiləsinizsə, tam əminliklə Vital Klinikasının ginekologiya ailəsinə deyərdim, müraciət edə bilərsiniz. Sağlamlığınızı sağlam ikən qoruyun, salamat qalın.